Hədisdə var, qiyamət günü 70 min mələk xanım Zəhranı müşayiət eləyəcək. Daxil olacaq xanım Zəhra 70 min mələyin əhatəsində məhşərə. Allah buyuracaq ki, məhşər əhlinə yumun gözünüzü. Zəhra burdan keçir. Niyə deyir yumun gözünüzü? Orada məhrəm, naməhrəm yoxdur. Deyirsən ki, xanım Zəhra keçir, bunlar da naməhrəmdir, deyir yumun gözünüzü. Belə olsaydı, gərək kişilərə deyəydi yumun gözünüzü. Yaxşı, xanım ki, məhrəmdir, o da baxa bilər, deyir, hamı yumsun gözünü. Bəs niyə Allah deyir yumun gözünüzü? Çünki qabiliyyətiniz yoxdur. O xanım Zəhra batini ilə təcəlliyə gələcək qiyamətdə. Batini əzəməti ilə. Bilirsiniz, hansı əzəməti ilə? O ki, Allah ona baxırdı namazda, iftixar eləyirdi ona. Bax, o iftixar eləyən varlıq indi həqiqəti ilə təcəlli eləyib. Allah deyir, sənin qabiliyyətin yoxdur ora baxmağa. Sən o qədər böyümədin, içivi böyütmədin. Sən xırda şeylərin dalıca qaçırdığında, sən indi necə baxasan ora? Sən o qədər baxmamalı yerə baxmasan ki.